Böyük qayıdış siyasətinin davamı olaraq Azərbaycan vətəndaşlarının və xarici turistlərin işğaldan azad edilən ərazilərə səfərləri asanlaşdırılır. Bu barədə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi ilə Dövlət Turizm Agentliyi birgə məlumat yayıb. Məlumatda deyilir ki, qeydiyyatdan keçməklə Şuşa şəhərinə və Suquvuşana fərdi avtomobillərlə getmək mümkün olacaq. İndiyədək vətəndaşlar yalnız müəyyən istiqamətlərdə təşkil edilən avtobus reisləri və qrup şəklində turist səfərləri ilə işğaldan azad olunan ərazilərə səfər edirdi. Dekabrın 27-sindən Şuşa şəhəri və Suqovşan qəsəbəsinə fərdi mini avtomobilləri ilə də səfər etmək mümkün olacaq. Vətəndaşlar səfər üçün icazəni dekabrın 25-sindən Yolumuz Qarabağa portalı üzərindən əldə edə bilər. Azərbaycan vətəndaşları fərdi mini avtomobilləri ilə yalnız və yalnız Füzuli rayonunun Alxanlı kəndindən daxil olmaqla Zəfər yoluyla Şuşa şəhərinə daxil ola bilərlər. Suqovşan qəsəbəsinə isə Tərtər rayonundan və Coranboy rayonundan daxil olmaqla səfər edə bilərlər. Fərdi mini avtomobilində oturacaq sayı maksimum 9 olmalıdır. Bir sürücünün 8 isə digər sərnişinlər üçün nəzərdə tutulmalıdır. Vətəndaş özü ilə bərabər digər şəxsləri də fərdi mini avtomobilində aparmaq üçün portal üzərindən qeydiyyatdan keçirməlidir. Belə bir tələb var ki, icazə alan şəxs mütləq avtomobildə olmalıdır səfər edərkən. Əks halda isə səfər baş tutmayacaqdır. İcazələrin etibarlılıq müddəti Şuşa şəhəri üçün 2 gün, Suqovşan qəsəbəsi üçün isə 1 gündür. Səfərlərin nizamlı təşkili və sərnişinlərin təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə gün ərzində Şuşaya 80, Suqovşana isə 60 mini avtomobilinin səfər etməsinə icazə verilir. Səfər zamanı bəzi qaydalara da əməl olunmalıdır. İşğaldan azad olmuş əraziyə daxil olduqda marşrut trayektoriyasının ortasında və yaxud başlanğıcında saxlamaq olmaz. Bu təhlükəsizliklə bağlı əsas tələbdir. Əsas bizim narahatçılığımız mina təhlükəsizliyi ilə bağlıdır. Bununla bağlı portalda təlimat yerləşdiriləcək. Vətəndaş işğaldan azad edilmiş əraziyə daxil olduqda polis tərəfindən təlimatlandırılacaq. Qeyd edək ki, Bakı-Şuşa istiqamətinə qrup şəklində turist turları, eləcə də Yolumuz Qarabağa portalı üzərindən təşkil edilən avtobus reisləri əvvəlki qaydada davam etdiriləcək. Turlarda iştirak üçün yerli və xarici turistlər istənilən turizm şirkətinə müraciət edə bilərlər. Suqovşan istiqamətinə qrup səfərləri Dövlət Turizm Reyestrində turoperator və turoperator turagent kimi təsnif olunan turizm şirkətləri tərəfindən təşkil ediləcək. Ağcəl Əsgərli, Elvin Muradov, ATV Xəbər.